200 manat olan xırda çaydaşı təsəvvür edirsiniz? Ovuc boyda daşları dəyərli edən xaçmazlı sənətkar Ədalət Pirverdiyevdir. Çay daşları üzərində oyma sənəti ilə məşğul olan usta istənilən şəxsin şəklini hətta kiçik daşlara həkk edə bilir. Sənət nümunəsinin belə baha olmasının isə öz səbəbi var. Çox incəşdir. Qəlbi belə cızlanda sürüşüb başqa əlbəl şöbrər. Xaçmazın Alıcıqışlaq kəndində yaşayan sənətkarın ixtisası qrafis rəssam olsa da, 30 ildir hamı onu daşlara dəyər qazandıran qızıl əllər kimi tanıyır. Ədalət ustanın sözlərinə görə bəzən elə vaxt olur ki, sənət əsəri ortaya qoymaq üçün bir nümunə üzərində 2-3 ay sərf olunur. Bir əsər bir aya da başa gəlir, bir ay yarıma da başa gəlir, 2 ay. Çünki sənin tutduğun mövzudan asılıdır. Portret canlı çətindir. Məsələn, tutaq ki, göz işləyirsən, onun üstündə ikinci xət var, düzdürmü? Ha, o qapaqlıq. Tutaq ki, o qapaqlıq işləyəndə sən onu incə işləməlisən ki, o qapaqlıq qopmasın. İşli qopdu, o şikorlanır. Ədalət usta şəkilləri bir vaxtlar ağac üzərinə həkk etsə də, sonradan fikrini dəyişir. Unudulmaqda olan bu nadir sahəni daşlar üzərində yaşatmağa qərar verir. İndi onun müxtəlif mövzularda 300-dən çox əl işi var. Burada 40 dənə əl işi nümayiş olunur. Bu, gördüyümüz Azərbaycan gözəlidir. Bu əl işinin üstündə mən bir aydan artıq işləmişəm, bir aydan artıq bu əl işi üzərində işləmişəm. Bu, İbn Sina'dır. Dahi filosofun partiyatidir. Bu, əkiz körpələrdir. Mənim evlatlarım əkiz olmuşdur, qızlar. Səbinə, Təhminə bacıları. Ustanın çay daşları üzərində yaratdığı əsərləri indiyədək ölkəmizdə, həmçinin beynəlxalq sərgilərdə uğurla nümayiş etdirilib və bəziləri mükafata layiq görülüb. 10 yaşından rəssamlığa başlayan Ədalət, oyma üçün daşları müxtəlif daş çaylarından toplayır. Tək çətinliyi varsa da, o da satışla bağlıdır. 30-a yaxın respublika səviyyəli sərgidə iştirak eləmişəm, respublika səviyyəli. Bir dəfə də beynəlxalq səviyyədə, Moldavada sərgim keçirilib. Hərdən orada satış görəndə satış olurdu, yəni istəyən olurdu. İstərdim ki, köməkliyi olsun mənə bu əsərlərin satışında mı, muzeylər alışında mı? Ədalət Pirverdiyev daha çox portret, abstrakt və mənzərə janrlarına üstünlük verir. O, Azərbaycanın bir çox siyasi, ictimai, mədəniyyət və incəsənət xadiminin, eləcə də görkəmli şair və yazıcının portretlərini daş üzərinə həkk edib. Sənətkarın gələcək hədəfi isə dünyada yeganə ola biləcək Danışan Çaydaşları Muzeyi yaratmaqdır. Elnur Teymurov, Elçin Qurbanov, Rəşidə Zülfüqarova, Aztəbə Xəbər.